Salam Məntiq və İnformatika kanalımın izləyiciləri. Bu gün sizlərə Fibonacci ardıcıllığından bəhs etmək istəyirəm. Fibonacci ardıcıllığı ən rahat ardıcıllıqlardan biridir. Bu ardıcıllıq Fibonacci-nin adı ilə bağlıdır. Baxaq görək bu Fibonacci ardıcıllığı nədir. Fibonacci ardıcıllığı Verilən ardıcıllığın, məsəl üçün mən burada 0 yazıram, 2 dənə qiymət yazacağam, daha sonrasına ardıcıllıq tutacağam. Məsələn, birinciyə 0 yazdım, ikinciyə də 1 yazsam, o zaman 0^1 bizə 1 verir. Növbətə, ardı, ə, ədədimiz bir, bizə verir Növbətə ədədimiz olur 1. Daha sonra 1^1 bizə verir 2. Növbətə ədədimiz olur 2. 1^2 eləyir 3. 2 + 3 eləyir 5. 3 + 5 8. 5 + 8 13. 8 + 13 21. Bura bir sual qoysaq, burada da biz nə edərik? 13-nı 21-i toplayarıq, eləyər 34. Deməli özündən əvvəlki ilə özündən sonrakını toplayıb Digər ədədi aldığımız ardıcıllıq Fibonacci ardıcıllığı adlanır. 0-nı 1-i topladım, oldu 1. Daha sonra 1-nı 1-i topladım, oldu 2. Daha sonra 1-nı 2-ni topladım, oldu 3 və sair bu şəkildə artan ardıcıllığa Fibonacci ardıcıllığı deyilir. Fibonacci üzrə düşən ardıcıllığıma baxaq. Deməli, Fibonacci ardıcıllığında biz dedik ki, 1-inlə 2-nin toplamı, yəni ardıcıl 2 dənə ədədin toplamı özündən sonrakı ədədi əmələ gətirir. Burada 4-lə 4-ü toplayırıq. 4 + 4 bizə 8 verdiyini görürük. Daha sonra 4-lə 8-i toplayanda 12 verdiyini görürük. 4 + 8 = 12. Daha sonra 12 ilə 8-i topladığımız zaman 20-nin verdiyini, 20 ilə 12-ni topladığımız zaman 32-ni verdiyini görürüksə, bu Fibonacci ardıcıllığıdır. Deməli, bizim burada eləyəcəyimiz növbəti addım 20 + 32 = 52 olacaq. Gəz onun növbətinə baxaq. Eyni qaydanı yenə də burada tətbiq eləyək. 5 + 6 baxırıq ki 5^6 a burada 7 vermir. Deməli burada fibonacci bəs bunu niyə bura salmışam? Onda baxaq görək ki 5-dən 6-nı almaq üçün 5-in üzərinə gəlmək lazımdır. üstəgəl 1. Yaxşı. 6-nın üstünə nə gəlmək lazımdır ki 7 eləsin? üstəgəl 1. 7-nin üzərinə nə gəlsək 9 eləyər? üstəgəl 2. 9-un üzərinə 3 gələndə 12. Daha sonra 12-nin üzərinə 5 gələndə bizə nə verir? 17. 17-nin üzərinə 8 gələndə deməli bizə 25 bədəcək. 25-in üstünə 13 gələndə 38 verəcək. Bəs biz növbətin üstünə nə gələcək? Mən sizə bundan əvvəlki dərsimdə demişdim ki, çalışın ardıcıllıqda əvvəlcə toplama əməlini eləyin və bunu axıra qədər gedin. Dedim ki, bunun növbəti dərslərimizdə niyə belə dediyimi izah verəcəm. Baxın, burada bəzi tələbələr bunu yazır 1 1 2 3 5 görülür ki, burada bir ardıcıllıq yoxdur. Əksindən burada bir ardıcıllıq var. Görsünüzmü? Bu üstə gəldiyimiz ədədlər Fibonacci ardıcıllığıdır. 1 üstə 1 2, 1 üstə 2 3, 2 üstə 3 5, 3 üstə 5 8, 5 üstə 8 13. Deməli mən növbəti 38-in üzərinə nə gələcəyini tapmaq üçün burada görürsüz 2 dənə deməli ardıcıllıq var. Biri bu bizə göstərilən ardıcıllıq. Biri də bu üzərlərinə gəldiyimiz zaman alınan ardıcıllıq. Yəni bu tipli testlər ardıcıllıqlarda çox olur. Deməli mən 8-in üstünə 13 gələndə eləyəcək 21. Deməli mən 38-in üzərinə 21 gəlməliyəm. Bu da bizə verəcək 59. Deməli sualımızın cavabı 59 olur. Növbəti sualımıza baxaq. Burada da ıı, 2 2 ilə 6-nı topladığımız zaman bu normal Fibonacci ardıcılığıdır. 2 + 6 bizə 8-i verir. 6 + 8 14-ü, 8 + 14 22-ni, 14 + 22 36-nı, 22 + 36 58-i. Və ıı, biz növbətini tapmaq üçün 36 + 58 yazsaq 6 ilə 8-i topladığımızda 4 bir yadda, 8 bir də yadda 9. Növbətə növbəti sualımızın cavabı 94 olacaq. Deməli baxaq bu tip Fibonacci ardıcıllıqlarına. Fibonacci ardıcıllıqları sadəcə toplamaqla deyil, çıxmaq, vurmaq və bölməklə də alınabilən bir ardıcıllıqdır. Məsələn burada birinci ardıcıllığıma baxaq. 33-dən 32 alınıb da 33-dən 32 almaq üçün nəy edirik? Çıxırıq 1. Bu tipli Fibonacci ardıcıllıqlarda 33-dən 32-ni çıxanda da digər ardıcıllıqlarda yaranır. Burda indi 30-dan 32-ni çıxmırıq. Biz çıxma zamanı alacağımız ardıcıllıqda Fibonacci ardıcıllığını görəcəyik. 33-dən 32-ni çıxanda 1, 32-dən 31 çıxanda 1. Daha doğrusu, 32-dən 1 çıxanda 31, 31-dən ə 2 çıxanda çıxırıq ikisini 29, 29-dan çıxacağıq 3-ü 26, 26-dan çıxacağıq 5-i 21, 21-dən çıxırıq 8-i 13, 13-dən çıxırıq deməli 13-dən nə çıxacağıq, buna baxaq. Baxırıqca baxın 1 1 1-in üstünə 1 gələndə 2, 1-in üstünə 2 gələndə 3, 2-nin üstünə 3 gələndə 5, 3-ün üstünə 5 gələndə 8 və növbəti nə çıxılacaq? 5-in üstünə 8 gələndə 13 edir. Deməli növbəti biz 13-dan 13, 13 çıxacağıq. Cavabımız olacaq 0. Buradakı ardıcıllığa baxaq. Buradakı ardıcıllıq isə vurma ilə. 1-ci ilə 2-incini, ardıcıl 2 ədədi vurduğumuz zaman növbəti iki, ədəd alınır. 1-i vururuq 2-yə, eləyir 2. 2-ni vururuq 2-yə, eləyir 4. 2-ni 4-ə 8. 4-ü 8-ə 32. Növbəti sualı tapmaq üçün biz 8-i 32-yə vuracağıq. O da bizə 6256-nı verəcək. Yəni bizim sualımızın cavabı olacaq 256. Burda nə elədik? 1-ci ilə 2-ciyini bir-birinə vurduq. Yəni burda yazım istəyirsinizsə çıx şəkildə 1 vurulsun 2 bərabərdir 2. Yəni 1-i biz 2-yə vurduq, aldıq bunu. Daha sonra 2 vurulsun 2 bərabərdir 4. 2 vurulsun 4 bərabərdir 8. 4 vurulsun 8 bərabərdir 32 və növbəti 8 vurulsun 32 bərabərdir 256. Cavabımız olur 256. Və aşağıdakı Fibonacci ardıcıllığına bahaq. Burdakı Fibonacci ardıcıllığı da iki ardıcıl ədədi bölüb üçüncü ədədi alırıq. Yəni 1944-ü biz 108-ə böldüyümüz zaman cavab 18 alınır. Daha sonra 108-i 18-ə böldüyümüz zaman 6 alınır. Yəni biz sualı tapmaq üçün 18-i 6-ya böləcəyik. Cavabımız olacaq 3. A, bu da oldu Fibonacci ardıcıllığı. Güman edirəm ki, bu Fibonacci ardıcıllığında çətinliyiniz olmayacaq. Elə bir çətinliyi olan bir ardıcıllıq deyil, sadəcə diqqət etmək lazımdır normal olaraq verildikdə fibanac ardıcıllığını tapmaq rahatdır. Ancaq ardıcıllığın içində ardıcıllıq olaraq, yəni bu şəkildə və bundan qabaqçı dediyim testdə veriləndə tələbələr çaşır. Ona görə yenə də deyirəm, siz çalışın birinci ardıcıllıqda birinci və ikincidən, birincinin ikincidən, ikincinin üçüncüdən necə alındığı qaydasını mütləq axıra qədər yazın ki, nə isə əldə eləyə biləsiniz biz videomuzu bəyəndinizsə bəyən butonuna və kanalımıza abunə olaraq bizə dəstək olmağı unutmayın. Hələlik növbəti dərslərimizdə görüşərik.